Ələsdən bəy, xoş gördük sizi. Xoş gördük Mahir bəy. Hürriyyət TV izləyicilərini də salamlayıram. Dəvət üçün də təşəkkür edirəm. Ərəstun bəy, mən dərhal elə dünən başlasatan BRICS sammitinə toxunmaq istəyirəm. Onun nəticələrinə bizə görünən, bizə təqdim olunan mənzərə odur ki, hər şey yaxşı keçdi və hətta orada Azərbaycan prezidenti İlham Əliyev ilə Nikol Paşinyan arasındakı danışıqlar da kifayət qədər müsbət abhavada keçib və Xarici İşlər Nazirlərinə təlimatlar verilib ki, sülh danışıqlarını bir qədər də intensivləşdirsinlər. Amma qırağda gəzən informasiya bundan ibarət ki, Azərbaycanın BRICS-ə üzv olmaq istəyinə Hindistan mane olub, imkan verməyib. Azərbaycan isə burada tərəfdaş ölkə statusuna razılaşmayıb. Bildiyimə görə, haradasa 13 ölkəyə ya 11 ölkəyə tərəfdaş statusu verilib, lakin onların sırasında Azərbaycan yoxdur. Doğrudan mı belədir gerçəklik və həqiqətən bizə BRICS-ə üzv olmağa imkan vermədilər və bizim üçün BRICS dəftəri, belə demək mümkünsə, qapandı. Mahir bəy, icazənizlə mən BRICS samiti haqqında bəzi fikirlərimi bölüşüm ümumi olaraq. Bəli. BRICS bir iqtisadi birlik. Yəni o hələ birlik olaraq da formalaşmayıb. Ona görə ki, onun əsas təsisçisi olan Rusiya, Çin, Hindistan, Braziliya və Cənubi Afrika respublikaları arasında, bax bu respublikası arasında olduqca böyük iqtisadi ziddiyyətlər var. Bunun üçün deyək ki, Çinin xarici ticari dövriyyəsinə baxmaq kifayət edir. Hindistan-Çin münasibətlərinə baxmaq kifayət edir. Və yaxud götürə ilə Hindistan-Rusiya münasibətlərini. Yəni, bu birliyin özünün bir birlik şəklində formalaşması, onun ərsəyə gəlməsi zaman tələb edir. Hələ o zaman da aydın deyil ki, bu alınacaq mı, alınmayacaq mı dediyim səbəblərdə. Mən çox detallara varmaq istəmirəm. Amma görünən budur ki, təcrid olunmuş Rusiya bundan həm də bir siyasi platforma yaratmağa çalışır. Bir növ kollektiv qərbə qarşı bir global platforma, siyasi platforma, hətta deyərdim geosiyasi platforma. Amma bu alınmadı. Bu niyə alınmadı? Ona görə ki, istər Çin olsun, istər Hindistan, istər Braziliya, Braziliya prezidenti yeri gəlmişdən çox qəribə bir bəhanə gətirib samitdə iştirak eləmədi. Güya evdə yıxılmışdı. Bəli. Bunların əsas iqtisadi partnyoru həmin o kollektiv qərb ölkələr. Çinin ticari dövriyyəsinə baxmaq olar, Hindistanın. Hindistan hətta hərbi baxımdan qərblə daha yaxındır, nəinki Rusiya ilə. Sadə bir həqiqət var. Deyək ki, böyrümüzdəki Ermənistanı silahlandıran Hindistan, Rusiyanın silahlanmasında heç bir rol oynamır bu. Halbuki Rusiya ilə Hindistan arasında da o hərbi təyyarələrin hətta lisensiyalaşdırılmasına dair müəyyən əməkdaşlıq var. Deməli, Putinə bu daha çox yeni bir güc mərkəzi nümayiş etdirmək üçün lazım idi. Amma alınmadı dediyim səbəblərlə. Qaldı orada Azərbaycanın qəbul olunub-olunmaması məsələsində. Sözün açılı bu barədə bir ətraflı məlumat yoxdur. Ona görə dəqiq fikir söyləmək çətindir. Başqa bir məsələ, Azərbaycan-Ermənistan rəhbərlərinin oradakı görüşü, mənə elə gəlir ki, daha çox ABŞ prezidenti Joe Biden'in tərəflərə, münaqişə tərəflərinə ünvanladığı məktuba bir reaksiyaydı. Biz dəfələrlə görmüşük ki, hələ Brüssel formatında sülh danışıqları başlayandan sonra 44 günlük müharibənin ardında Rusiya daim çalışıb qərbdən gələn təşəbbüslərə bir reaksiya verdi və təşəbbüsü ələ aldı. Amma hər dəfə bu təşəbbüsdə heç bir nəticə ortaya qoymuyordu. Demək olar ki, heç bir inkişaf olmuyordu. Və əslində, Rusiya yenə həmin addım atmaq istəyirdi. Göstərmək istəyirdi, çox söz sahibidir. İstəsə tərəfləri bir araya gətirə bilər, müqavilə imzalanır və s. Amma biz orada nə gördük? Biz gördük ki, tərəflərin bir-birinə xoş mesajları ilə yanaşır. Həm də orada elə məqamlar var ki, o Rusiyanın bararlarına heç bir halda cavab vermir. Məsələn, Paşinyan kommunikasiyaların açılmasının yalnız iki ölkə arasında münasibətlər formatında mümkünlüyünü xüsusi vurğulayır. Və bu artıq Rusiyanın istəklərinə, onun Cənubi Qafqazdakı hədəflərinə heç bir halda uyğun gəlmir. Yəni, faktiki olaraq bu məsələdə də demək olar ki, heç bir irəliləyiş əldə olunmadı.